Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyevanın təşəbbüsüyle Heydər Əliyev Fondu ve Bravo Supermarketler Şəbəkəsi işğaldan azad olunmuş ərazilərdə xidmət edən hərbi qulluqçularımız üçün yeni dəstək aksiyasının həyata keçirilməsinə başlayıb. Aksiya çərçivəsində dekabrın 18-dən başlayaraq Kəlbəcər rayonu, Xocavənd rayonunun işğaldan azad olmuş hissəsi ve Hadrut qəsəbəsində hərbi xidməti davam etdirən əsgər ve zabit heyəti üçün onların istəkləri nəzərə alınmaqla müxtəlif qida məhsulları, fərdi qulluq ve gigiyenik ləvazimatlardan ibarət bağlamaların çatdırılmasına başlanılıb. Daxili İşlər Nazirliyinin əməkdaşlarının müşayiəti ilə Bravo Supermarketlər Şəbəkəsinin nümayəndələri işğaldan azad olmuş ərazilərə səfər edərək bağlamaları hərbi qulluqçularımıza çatdırıblar. Həmçinin əskərlərimizlə söhbət edərək onların istəklərini qeydə alıblar. Hərbi qulluqçularımızın istəyi və ehtiyaclarının qarşılanmasına xüsusi həssaslıqla yanaşan Mehriban Əliyevanın təşəbbüsü çərçivəsində növbəti günlərdə işğaldan azad olmuş digər ərazilərə də səfərlər təşkil ediləcək. Aksiyanın davamlı şəkildə həyata keçirilməsi nəzərdə tutulub.